Cey, ümumiyyətlə deyim ki, Rauf Allahverdiyev bir çox epizodlarda səhv qərarlar verdi. Bax, indi sənə bir şey deyim. Burada necə penalti təyin etməmək olar? Mən çox istəyərdim ki, bu dəqiqə Rauf Allahverdiyev burada olsun, soruşum ki, ay Rauf, ay Rauf bəy, ay cənab Allahverdiyev, bu penalti deyilsə bəs nədir? Aşkar penaltidir bu. Bax, top nəzarəti Kəpəzin futbolçusundadır. Bax, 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 bax. 25 nömrə Marandiçdə gəlir arxadan Rauf Hüseynlikdən, Raufu vurur. Orada, yəni topa nəzarət Kəpəzin futbolçusunda gəlib onu itəliyib, yıxırsan müvazinətini itirir. Onu aşkar şansdan məhrum edirsən topa oynamaqdan. Bu penaltidir. Yəni, buna penalti verməmək üçün səbəb yox. Bu penalti olmasa mən bir də futboldan danışmaram. Biabırçılıqdır.